Prezident İlham Əliyevin 29 dekabr 2021-ci il tarixli sərəncamı ilə 2020-ci il sentyabr ayının 27-sindən noyabr ayının 10-una dək Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşmüş şəxslərə müharibə veteranı adının, vəsiqəsinin və həmçinin Prezidentin təqaüdünün təyin edilməsi prosesi artıq yekunlaşıb. Bu dəfəki buraxılışımızda veteranlara göstərilən dəstək tədbirlərindən danışacağıq. Müharibə veteranı adını almış şəxslərə bu status onların qulluq keçdiyi, işlədikləri qurum tərəfindən verilir. Belə ki, Prezident İlham Əliyevin sərəncamının icrası ilə bağlı Müdafiə Nazirliyi, Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizliyi Xidməti, Dövlət Sərhəd Xidməti, Ədliyyə Nazirliyi, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti və digər qurumlar üzrə hərbi qulluqçulara müharibə veteranı adı verilib. İşlərin daha operativ həyata keçirilməsi üçün zəfər alt sistemi yaradılıb və adı çəkilən qurumlar Nazirlər Kabineti ilə razılaşdırılmış siyahı əsasında müharibə veteranı adı verdikləri şəxslərə dair məlumatları Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin zəfər alt sisteminə daxil edib. Zəfər alt sistemində həm müharibə veteranları, şəhid ailələri, müharibə ilə qədər əlli olan şəxslərin reyestri formalaşdırılır. Həmin reyestr artıq elektron məlumatları özündə daşıyır və kağızlaşdırıcılara ehtiyac olmur. Dövlət qurumları, özəl şirkətlər, vətən uğrunda xüsusi xidmətləri olmuş şəxsləri, eyni zamanda şəhidlərdir, müharibəliləri və veteranların adlarını görməklə, onlara xüsusi imtiyazlar təşkil etməklə öz xidmətlərini göstərə bilirlər. Digər bir üstünlüyü odur ki, həmin reyestrə daxil edilmiş şəxslərə proaktiv qaydada sosial ödənişlər, yəni müavinətlər, prezident təqaüdləri təyin edilir ki, bu da vətəndaşların vaxt itkisinin olmasını azaldır. Yəni onlar hər hansı bir sənəd toplamadan, heç bir dövlət orqanına müraciət etmədən sosial ödənişlər təmin olunurlar. Şəhidlərimizin, onların ailə üzvlərinin, müharibə veteranı və müharibə əlillərinin vahid məlumat bankı rolunu oynamaq nöqteyi nəzərdən bu alt sistem vacib və lazımlıdır. Bir az da aydın desək, bu sistem qurumların həmin kateqoriyadan olan vətəndaşlara göstərməli olduğu xidməti daha operativ, şəffaf, sistemli şəkildə həyata keçirməyə imkan verir. Qurumlar arasında məlumat mübadiləsini sürətləndirir. Həmin şəxslərə vətəndaşların heç bir yerə müraciət etmədən proaktiv qaydada prezident təqaüdləri təyin olunur. Bu proses artıq martın 1-dən yekunlaşmışdır. Bütün dövlət qurumları, nazirliyə müvafiq siyahıları Nazirlər Kabinetinə razılaşdırmaqla təqdim etmişlər və həmin siyahlar zəfər alt sisteminə yerləşdirilmişdir və nazirlik tərəfindən həmin vətəndaşlara 80 manat məbləğində prezident təqaüdləri təyin edilmişdir. Vacib bir məqamı diqqətinizə çatdırım. Müharibə veteranı adını almış şəxslərə prezident təqaüdünün hansı ayda təyin edilməsindən asılı olmayaraq, 2022-ci ilin 1 yanvar tarixindən hesablanaraq vətəndaşın bank kartına köçürülür. Yəni, vətəndaşın adı fevral ayında sistemə daxil edilsə də, o fevral ayı ilə birgə yanvar ayının da təqaüdünü alacaq. Bununla yanaşı, biz post-müharibə dövründə həmçinin müharibə iştirakçılarının hər birinin xidmətini yüksək qiymətləndirilərək dövlət başçısının sərəncamları ilə 10 minlərlə hərbçimizin orden və medallarla təltif edildiyinin də şahidiyik. Bununla yanaşı, müharibə veteranları həmçinin bir sıra üstünlüklərə malikdir. Eyni zamanda veteranların vergi məcəlləsinə əsasən müqavilə ilə çalışırlarsa, yəni müqaviləli əməkdaşlardırsa, onların əmək haqlarından vergi güzəştləri tətbiq olunur. Digər bir güzəştləri odur ki, vətən müharibəsi qəhrəmanlarına da, yəni sağ olan vətən müharibəsi qəhrəmanlarına da müharibə veteranı adları verilmişdir. Onlar paralel olaraq həm 80 manat təqaüdü, həm də vətən müharibəsi qəhrəmanı ilə əlaqədar olan təqaüdü ala bilirlər. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin imzaladığı fərmanla Vətən Müharibəsi Qəhrəmanı adı verilmiş şəxslərə, həmçinin ölümündən sonra həmin ad verilmiş şəxslərin ailə üzvlərinə Prezidentin təqaüdü olaraq aylıq 2000 manat təqaüd təsis edilib. Həmçinin Prezident İlham Əliyevin imzaladığı sərəncamla Vətən Müharibəsi Qəhrəmanı adı verilmiş şəxslər və ölümündən sonra həmin ad verilmiş şəxslərin ailə üzvləri mənzillə də təmin edilir. Eyni zamanda müharibə veteranları özünü məşğulluq proqramına növbədən kənar cəlb edilir. Kiçik müəssisələrini qurmaları üçün onlara aktivlər verilir. Növbədən kənar prinsipi həmçinin digər aktiv məşğulluq tədbirlərinə də aiddir. Ümumiyyətlə, cənab prezidentin bu istiqamətdə apardığı islahatların bir hissəsi kimi həm həssas təbəqə, eyni zamanda 44 günlük müharibədə iştirakçı olmuş şəxslərlə bağlı ciddi addımlar atılır. Deyərdim ki, əhalinin Sosial Müdafiəsi Nazirliyi, onun müvafiq qurumları bu istiqamətdə çox işlər görür
özü də peşəkarcasına görürlər. Təbii ki, kimsə narazı ola bilər, kimsə razı ola bilər. Lakin əsas məsələ bundan ibarətdir ki, 44 günlük müharibədə həm Müdafiə Nazirliyinin, eyni zamanda sərhəd qoşunlarının, dövlət təhlükəsizliyi və bütün digər silahlı qurumların hamısı iştirak etmişdi. Veteran məsələsinə gəldikdə hər bir qurum öz siyasını yazdıqdan sonra, onu təsdiq etdikdən sonra bu Nazirlər Kabinetinə verilir. Nazirlər Kabineti məlum məsələdir ki, bu siyahların hamısına yenidən baxır və onların ilkin yəni icra qurumu deyən tutaq ki, sərhəd qoşunu olsun, dövlət təhlükəsizlik xidməti olsun, müdafiə naziri olsun, bu siyahını verdikdən sonra o siyahıda kimin adı varsa bunlar bir daha yoxlanılır və hər hansı bir problem yaranmasın. Ondan sonra bunlara veteran adı verilməsi və siz dediyiniz kimi həmin o 80 manat məbləğin verilməsi istiqamətində Sosial Müdafiə Nazirliyinə siyahlar göndərilir və Sosial Müdafiə Nazirliyi artıq həmin o şəxsin veteran olduğu üçün o müavinəti ödəyir. Mən şəxsən özüm 1-ci Qarabağ müharibəsi veteranıyam. 80 manat ödənilir və hər yerdə müharibə veteranlarına olan imtiyazlar, ümumi imtiyaz həmin o veteranlara da şamil olunur. Post-müharibə dövründə müharibə iştirakçıları, şəhid ailə üzvlərini və müharibə iştirakçılarının ailə üzvləri və yaxud da qazilərimizin ailə üzvlərinə bir sıra istiqamət üzrə məşğul tədbirlər həyata keçirmişdir. Birinci istiqamət üzrə özünü məşğulluqdur. Post-müharibə dövründə 6500 nəfərə özünə məşğulluq istiqaməti üzrə öz fəaliyyətlərini qurmaq üçün zərflər təqdim olunmuşdur. Bu istiqamət üzrə 6500 nəfər şəhid ailə üzvümüz, müharibə iştirakçımız və qazilərimiz yararlanmışdır. Bunlardan 2000-dən çoxu şəhid ailə üzvlərimizdir, 4000 nəfərdən çox isə bilavasitə müharibə iştirakçılarımız və qazilərimiz olmuşdur. Bildiyimiz kimi müharibə iştirakçılarımızın, şəhid ailə üzvlərimizin və yaxud da qazilərimizin və qazi ailə üzvlərimizin işlə təmin olunmasıdır. Bu istiqamət üzrə isə post-müharibə dövründə 3500 nəfərdən çox vətəndaşımız işə düzəltmə və ictimai işlərlə təmin olunmuşdur. Belə ki, bunun tərkib hissəsinə baxdıqda burada əsasən daha çox təşkil edir müharibə iştirakçılarımız, qazilərimiz və qazilərimizin ailə üzvləri və şəhid ailə üzvlərimiz böyük əhəmiyyət kəsb edir. Bundan başqa məşğulluq istiqaməti üzrə ümumiyyətlə bu kateqoriyalı vətəndaşlarımızın müraciəti növbədən kənar həyata keçirilir və bilavasitə bu kateqoriyada müharibə iştirakçılarımız və müharibə iştirakçıların ailə üzvləri, şəhid ailə üzvlərimiz və qazilərimiz və qazilərin ailə üzvləri növbədən kənar aktiv məşğulluq tədbirlərinə cəlb olunur. Hazırki dönəmdə Dövlət Məşğulluq Agentliyinin həyata keçirdiyi peşə hazırlığı kursları da geniş vüsət alıb. Belə ki, agentlik tərəfindən 127 istiqamətdə peşə hazırlığı həyata keçirilir. Təkcə IT mütəxəssis proqram təminatçısı və inkişafçısı, mobile developer, informasiya sistemləri, şəbəkə administratoru peşələri üzrə təşkil olunan hazırlıq kursuna ümumilikdə 43 işsiz şəxs cəlb olunub ki, onlardan 20 nəfəri müharibə iştirakçısıdır. Tədris müddətində müəllim-pedaqoji heyət tərəfindən iştirakçılara kompüter sistemləri, proqramlaşdırma dilləri, proqram təminatı və sistemləri, şəbəkə texnologiyaları, onların tənzimləmələri və şəbəkə təhlükəsizliyinin əsasları, kiçik və orta ölçülü şəbəkə qurmaq və bu şəbəkələrə dəstək vermək üçün lazımi bilik və bacarıqların təmin olunması, proqram təminatı mühəndisliyi ilə bağlı zəruri bilik və bacarıqlar tədris olunur. Peşə hazırlığı dövründə müdavimlərə minimum aylıq əmək haqqı məbləğində aylıq təqaüd ödənilir və kursu uğurla bitirən şəxslərə agentlik tərəfindən sertifikatlar təqdim olunacaq. Təqdim edilən güzəştlər isə bununla yekunlaşmır. Peşə hazırlığı kurslarından biri ilə yaxından tanış olmaq qərarına gəldik. Sizin burada məqsədiniz digər rəqiblərinizə fərqlənməyinizdir. Necə fərqlənə bilərsiniz vəzifə rəqiblərinizdən? Şablon tutmağa çalışın vəzifə rəqiblərinizi. Dərs prosesini izlədik. Peşə hazırlığı kurslarına cəlb edilən müharibə veteranı adını almış şəxslərlə həm söhbət olduq. Necə oldu ki, peşə hazırlığı kurslarına yazıldınız? Əsgərlikdən təzə gəldim. Bunun fikrini çəkirdim də həqiqətən. Mən özüm informasiya texnologiyanı qurtarmışam, inşaat mühəndisliyi də bu ixtisas üzrə qurtarmışam. Özüm fikirləşdim ki, bu kurslar həqiqətən bahalı kurslardır. Özümün tələbatı var. Evdən də artıq heç bir şey istəmək istəmirəm.
Bir dostum yaxınlaşdı, özü qeydiyyatdan keçmişdi, dedi, məsləhət görürəm, sən də keçəsən. Bir dəfə qeydiyyatdan keçdim, bizi bu kurs dəvət elədi, bizi diyalogdan keçirdilər və mən bilik bazen daha yaxşı olduğuna görə və yaxud onların istədiyi kimi olduğuna görə biraz özüm keçmişim vardı, full stack developer, yəni Java, ne dedim, front end, back end bir yerdə keçilmək şərti ilə məni o qrupa daxil edirlər. İki ayda artıq bu kursda iştirak edirik və mən çox razıyam kursdan, müəllimlərimizdən razıyam, rəhbərlikdən razıyam. Burada dövlətimə təşəkkür edirəm ki, həqiqətən minimal əmək haqqı da verilir hətta bizə. Yəni ki, bizə deyirlər ki, sizə pul ödəyəcək və sizin kursunuzu ödəyəcək. Biz hətta sizi işlə təmin edəcək. Yəni müqavilənin şərtində o da var. Mənim üçün də nə var? Siz kursda iştirak edirsiniz deyə sizə ödəniş də mi ödənilir? Bəli, minimal əmək haqqı ödənilir, 300 manat. Hər ay. Kurslar həftədə neçə dəfə keçirilir? Həftədə 3 dəfə keçirilir. Bəli. Bəzi məsələ olur ki, bəzi pandemiya səbəblərinə görə onlayn da keçirmişik. Amma çox keyfiyyətli, mən çox razıyam kursdan. Nə qədər müddət davam edəcək bəs? 6 aydır, yaya kimi gedəcəyim. Və yaya kimi hər bizi dövlət əmək haqqıyla da olsun, hər bir şeyini təmin edir. Əgər öyrənməsək, onların da öz şərtləri var təbii ki. Dövlət məşğulluq xidmətidir, kurslar bizə şərtlər qoyublar ki, sınaqlar olunur, oxuyan və oxumayan tələbələr kənarlaşdırılır, davamiyyət baxılır. Yəni, bu sözsüz ki, belə olmalıdır. Mən universitetdə də ələk olmuşdu, burada da belədir. Yəni, tam bir ciddi... Ciddi bir rejimlə keçirir, təbii ki. Təbii ki. Həqiqətən, çox təşəkkür edirəm dövlətimizdən. Mən gözləmirdim, həqiqətən. Çox fikrini çəkirdim ki, gəldim əsgərlikdən onun bəzi maddi söhbətlər vardı. İstəmirsən, insan evdən də eləsəm, öz tələbatım, mənim kursa tələbatım. Təşəkkür edirəm, mənim heç bir şey. Əla bir fürsətdir. Müharibə dövründə mən hər maxi kimi işləyirdim, müddətdən artıq. Müharibədən sonra müəyyən səbəblərdən çıxmalı oldum. Mən özü işdən çıxandan sonra iş axtardım. Sosial şəbəkələrdə yəni bu barədə yəni axtarışlar edirdim mən. Təsadüfən qabağıma çıxdı bu. İstifadə etmək qərarına gəldim. Xoşbəxtəm ki, yəni bu imkandan istifadə elədim. Neçə vaxt artıq gəlirsiniz kurslara? Biz sentyabr ayının 1-dən başladı kurslar fevral ayına kimi. Hansı dərsləri alırsınız? Mən UI UX dizayner. Necədir, xoşunuza gəldi? Əlbəttə ki, əlbəttə ki. Nəsə öyrənə bilirsiniz? Bəli, bəli. Hal-hazırda biz Real Startup üzərində işləyirik. Azia IT Akademiyanın saytı üzərində işləyirik biz. Məncə uğurlu alınlar. Həftədə neçə dəfə gəlirsiniz bəs? Biz həftədə 3 dəfə gəlirik. 1, 3, 5. Müəllimlərimizdən də çox razıyıq. Hər şey əla, super vəziyyətdir. Dərsləri axsatmırsınız ki? Xeyr, xeyr. Yəni orada davamiyyət cədvəli var, bəli var. Bundan sonra planım odur ki, özümü daha da bu sahədə inkişaf elətdirim və kariyerimi uğurlu davam edeyim. Adəm qeyd etdi ki, siz kursa gəlirsiniz, həm nələr öyrənirsiniz, həm də ki, sizə ödəniş olunur. Sizə də mi elədi? Bəli, bəli. Dövlət Məşğulluq Agentliyi tərəfindən bizim həm kursun, həm də ki, minimal əmək haqqı ödənilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin ötən ilin iyun ayında başlatdığı məşğulluq marafonu da şəhid ailəsi üzvləri və vətən müharibəsində yaralanmış qazilərin məşğulluğuna dəstək məqsədi daşıyır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən başladılan məşğulluq marafonuna ötən dövrdə 624 işə götürən qoşularaq 4329 vakansiya təqdim edib. Vətən müharibəsi şəhidlərinin ailə üzvlərinin və müharibədə yaralanmış hərbi qulluqçuların məşğulluğuna mühüm dəstək olan marafon çərçivəsində həmin kateqoriyalardan olan 1910 nəfər işlə təmin olunub. Məşğulluq marafonu Əmək və Sosial Müdafiəsi Nazirliyi olaraq Dövlət Məşğulluq Agentliyi müharibə iştirakçılarımız və ailə üzvlərinin, şəhid ailə üzvlərimizin və qazilərimiz və qazilərin ailə üzvləri üçün işlə təmin olunması üçün müxtəlif dövlət müəssisələri və özəl şirkətlərlə qarşılıqlı əməkdaşlıq nəticəsində bu kateqoriyalı insanların işlə təmin olunması üçün yaradılmış bir marafondur və bu istiqamətdə kifayət qədər özəl şirkətlərdən və dövlət müəssisələrindən dəstək gəlibdir və hətta bu istiqamətlərdə xüsusilə böyük çəkidə işə düzəlmələrimiz həyata keçirilibdir ki, hansı ki qeyd verdiyiniz kimi həmin kateqoriya insanlar bu məşğulluq marafonundan yararlanmışdır. Bu dəfəki buraxılışımızda veteranlara göstərilən dəstək tədbirlərindən danışdıq. Növbəti buraxılışa dək.